Qazaxda yanğın hadisəsi baş verib. Hadisə şəhərin Zeynalabdin Tağıyev küçəsində yerləşən, müvəqqəti olaraq hazırda 6 saylı uşaq bağçası kimi fəaliyyət göstərən inzibati binada qeydə alınıb. Hadisə zamanı bağçanın mühafizəçisi, şəhər sakini 52 yaşlı İman Bənnayev yanıq xəsarətlər alıb. Qutan alışdı da ayata, ikinci mərtəbədən qısa qapanma ilə pacar oldu. Nə qədər çalışdım, bax bu əllərim də yandı. Nə qədər çalışdım keçirə bilmədim, sana qurban. Şəxsiyyət vəsiqəm yandı, qutqam yandı, içəridə qaldı, yandı, çıxarda bilmədim heç nə. Otaqda nə yandı əşyalarda? O əşyalardan uşağın pasteli yandı, dəyişmə formaları yandı, bax bunların hamısı yandı, külə döndü də. Bir dənə otaq bütün tamamilə yandı. Hadisə yerinə Fəvqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin Qazax rayon şöbəsinin 3 yanğın söndürən maşını və 15 nəfər canlı qüvvəsi cəlb olunub. Nəticədə alov ram edilib. İlkin ehtimallara görə yanğına elektrik xətlərində yaranan qısa qapanma səbəb olub. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Kamran Əskibaralı, Rüfət Tağıyev, Səs TV, Qazax.